92 yaşında Berlin'de müalicə aldığı xəstəxanada vəfat edən Azərbaycanın xalq rəssamı Tahir Salahov 1-ci Fəxri Xiyabanda dəfn olunacaq. Hazırda Berlin'de olan xalq rəssamının qızı Aydan Salahovanın Real TV'ye verdiği məlumata görə, Almanya'daki səfirliyimiz cənazənin Azərbaycana gətirilməsi ilə bağlı sənədləşmə işləri aparır. O Berlin'e müayinəyə gəlmişdi. Hər şey yaxşıydı, bütün göstəricilər yaxşıydı. Amma sonra ağciyərində soyuqlama aşkarlandı. Bu koronavirus deyildi, onda antitel yaranmışdı. Atam artıq dekabrda keçirmişdi bu virusu, indi isə ciyərlərin soyuqlamasıdır. Mən dünən İtaliyadan gəldim və onunla sağollaşa bildim. Gecə isə o bizimlə vidalaşdı. İndi Azərbaycan səfirliyi cənazənin gətirilməsi ilə bağlı danışıqlar aparır. Sənədləşmə işləri görülür. Посольство Азербайджана. То есть сейчас будет отправка. Сейчас пока документация.